Murad Nabiyev, hal-hazırda Gəncədə Art Garden adlı layihə ilə məşğulam. Bura kafedirmi, yoxsa incəsənət dərnəyidirmi, co-working centerdirmi, nədir bura? Mən bu cür yanaşıram. Bu sustainable bir, deyək ki, bir organizasiyondur, bir qurumdur və ya biznesdir. İdeya gəldi Bakıda olanda. 3 il əvvəl bizim Bakıda Çıxış adlı bir teatr art pyesimiz var idi və ondan hardasa ondan bəhrələndi belə bir ideya. Mən və deyək ki, mən həm fikir olan bir xanım, Təhminə Əlizadə, o da Gəncədəndir, rəssam idi. Və ondan düşündük ki, belə bir balaca məkan yaradaq, harada ki, müəyyən işləri sərgiləyə bilərik və azad platforma yarada bilərik. Yəni ki, deyək ki, hansısa rəssamın işləri var, amma müəyyən bir qurum və ya hansısa təşkilat onlara işlərini sərgiləməyə ya imkan vermir, ya da uzadır, ya çətin yaradır. Dedik ki, okey, bir otaq götürək. Öz işlərimizi, dostlarımızın işlərini orada sərgiləyək. Sosial networkin yəni gücünü bilərək bildim ki, bu daha effektiv olacaq, nəinki hansısa bir gəlir. Kofedən, çaydan, şərabdan, o snacklərdən qazanılan gəlir. Məhz bu yerin arendası, müəyyən deyək ki, o kraskalardır, kətanlardır. Bir çox xırdavatlardır ki, onu ödəyir. Və mən bu dərnəyi sırf deyək ki, dərnək kimi açsaydım, mənə ora maksimum qazanc olardı rəsm dərslərindən. O da ki, kifayət eləmir. O arendanı belə və ya ışığı cover eləməyə, ödəməyə kifayət eləmir. Ona görə də ən məncə sağlam biznes və ya sağlam model kafe və incəsənət dərnəyi ikisi bir yerdə olsa yaxşı olardı. Bir sərgi eləmişdik aprelin 28-də, bizim əki bir il yaşımız tamam olmuşdu. Ora qonşudan çox maraqlı bir xanım gəldi. O, sən demə, o bütün günü evdə oturur, gözəl naxışlar düzəldir əllə, bir ki, əl işləri. Kartina deyildi, hansısa kağızdan və xırda materiallardan qurulmuş bir mozaika idi, böyük bir kartina idi. Və o kartinanı gətirdi, sərgidə bizə verdi, dedi ki, bunu olar ki, sərgiləyək. Hətta dedim ki, bəs satmaq istəyərdiniz, düşündü, qiymətini də qoydu. Onda o entrepreneurship ideyası yox idi heç vaxt. Biz ona ideya verdik ki, bəs bəlkə sən özün yaradırsan da belə gözləşir, bəlkə satasan. O da fikirləşdi, okey, olar. Qiymət qoydu, gəldik sərgiyə qoyduq. Mən bir çox elə yaşlı xanımlar, çox belə şirin xanımlar gəlmişdi ki, bəs mən bunu toxuyuram, bunu bacarıram, həmin sərgi günü nümayiş edə bilərəmmi? Gəldilər, qoydular məkana bu əşyaları. Və həmin an mən hiss edim ki, wow, bu xalalarda dünya var. Yəni, mən çox diskriminativ əslində yanaşırdım. Mən düşünürəm, skeptik yanaşırdım ki, xaladır da, okey, xalaya hörmət eləyək, amma xaladır da, belə. Amma sorum ki, wow, xaladır, xalada nələr var, dünya var. Gəlib, elə şeylər yaradır bu yaşda. Yəni, əgər o insan bu yaşda bunu yaradırsa, yəni, respect. Çünki gənclər çox vaxtdır, biz özümüz. Ora qaçırıq, bura qaçırıq, bizim vaxtımız olmur bu problemlər içində bilmək. Amma bu insan bu yaşa çatıb hələ də o incəsənət, o, deyək, o təmizlik, o uşaqlığı daxilində saxlayıb. And that's so beautiful. Yəni, həqiqətən, mən elə, wow, elə oldum. Mən sizə bəlkə səhər necə dedim, o çiçək sulanmaq belə, buradan başlayır hər şey. O çiçək sulanmaq, çünki o çiçək o diri bir canlıdır da. Sən onu sulamırsansa işləmə, heç nə eləmə. Yəni, sən alınmayacaq heç nə. Oradan başlamaq lazımdır, o hissiyyatdan. Mən hərdən özüm onu unuduram, amma mənə kimsə onu yada salın, çox sevinirəm. Çünki bu həqiqədən, bu startdır, ya, bu startdır. Başqa bir şeylər, yəni, ruhanilik eləmək falan, bu boş şeylərdir. Be part of it, yəni bunun bir hissəsi olur. Yəni, nə eləyirəmsə, mən deyirəm ki, be part of it. Çünki mən inanıram ki, mən elədiyim bir çox şeylər maraqlı şeylərdir. Mən buna inanmaq istəyirəm, mənim üçün maraqlıdır. Və insanlarımı çağırıram ki, bunun hissəsi olayım, be part of it, bu mənim motomdur. Və bunu mən bir çox layihələrdə istifadə edirəm. Yarım kətə, yarım ölmüşəm. Biz, misal üçün, tədbirləri ən gecə 6 eləyirik. 6-dan 8-ə kimi 8-də tədbirləri yekunlaşır və artıq hamı evə gedir. Biz tədbirləri istərdik daha gec saatlarda eləyək, amma xanımların əksəriyyəti evə tez qayıtmalı, çünki evdə ataları, bacıları, anaları, qardaşları gözləyir. Bu, oğlanlara da aiddir. Yəni, mən onu etiraf edim ki, gənclə tək qızlar deyil bu problemi yaşayan. Oğlanlardır ki, hər dəfə onların telefonu zəng gəlir ki, haradasa, nə inirsən, başıva iş gələr, tez evə gəl. İndi biraz dəyişmə var. Bura Art Garden-a çox adamların, artıq valideynlərinin o, güvəni yaranıb. Hətta valideynlərdən gəlirlər bir neçəsi. Görürlər ki, hə, normal yerdə hərdən olur ki, mən özüm zəng edirəm ki, bəs hansısa bəy misal üçün, olar ki, sizin oğlunuz, qızınız
biraz gec qalsın, burada tədbirimiz var. Yəni, biz elektronik musiqi eləmişdik, dəlixana, çox maraqlı bir dəlixana yaratmışdıq. Və mən çox şad oldum ki, gənclər qoşuldu bu dəlixanamıza. Amma bizi insanlar normal, yaxşı qəbul edir. Normal yox, bizi super qəbul edirlər, hətta deyərdim. Çünki çox axsaqqal rəssamlar var. Mənə sıraha gün biri yaxınlaşdı. Çox bəyəndim bu məkanı. Dedi ki, məhz istəyərdi həmişə daimə dəstək olsun. Çox yəni yaşlı rəssamlar və maraqlı insanlar var ki, deyir, mən bu məkanı çox istəyirəm və dəstək olmaq istəyirəm. Hamı nə cürsə forma dəstək olur. Məncə orada, burada çox vacib amillərdən biri ondadır ki, bu məkan community, icma əli ilə qurulan bir məkandır. Burada divarlar, masalar, əşyalar, hamısı kiminsə tərəfindən, kiminsə anası, atası tərəfindən hədiyyə olunmuş bir alətlərdir, aksesuarlardır. Azərbaycandan qaçmayın. Yəni, sözüm, niyə mən qaçmayın deyirəm? Biri var ki, insan deyir ki, mən dünyanı səyahət eləmək istəyirəm. Konkret bir ölkə var qabağımda, misal üçün Hollandiya. İstəyirəm, gedim oranı kəşf eləyim, oranı müşahidə eləyim, insanlarına nəsə öyrənim. Bu, gözəl bir şeydir. İkinci variant, mən deyir, başımı götürüb qaçmaq istəyirəm. Bax, bu variant failure-dir. Uğursuzluğa gətirə bilər. Burada risk böyükdür. Çünki yaxınlaşım insanı deyəndə ki, bəs, hara gedmək istəyirsən, neynəmək istəyirsən, bilmirəm, tək harasa qaçım. Tək harasa qaçımdan sənlə bir ki, öz problemlərindən qaçırsan. O mümkün deyil. Sən qaçasın, orada da eyni olasın. Necə burada problemdən qaçırdın problem içindən, orada da eyni şey olasın.